Salam, hörmətli tamaşaçılar. 20-ci yüzyılı proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzyıllık. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həmin izləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox, o dövrün qəzetləri, eləcə də arxiv sənədləri əsasında bərpa eləyirik. Təqvimdə 1978-ci ildir. Qutqaşində yeni hərbi obyekt. Heydər Əliyev qədim Qəbələ şəhərini qorumaq üçün nələr təklif edir? Zeynəb Xanlarovaya daha bir fəxrad verilir. Ermənistan SSR-in xalq artistikası. Erməni yazısı Leonid Qurunç Amerika prezidentinə. Qarabağın Ermənistana verilməsinə kömək edin. Bakıda görünməmiş hadisə. Daxili İşlər Naziri, onun müavini və referenti iş yerində qətlə yetirilir. Yanvarın 3-də Sovet qəzetlərində SOVKP, MK və SSR-i Nazirlər Sovetinin yeni qərarı dərc olunur. Ümumtəhsil məktəbləri şagirdlərinin dərsliklərdən pulsuz istifadə etməsinə keçmək haqqında. Sovet hökumətinin belə humanist qərarları da olub, ha, dərsliklər pulsuz. Hökumət 1978-1983-cü illər ərzində orta ümumtəhsil məktəbləri şagirdlərinin dərsliklərdən pulsuz istifadə etməsinə keçməyi qərar alır. Müəyyən edilir ki, bundan sonra şagirdlərin bütün kontingenti üçün dərsliklər bir qayda olaraq 4 ildə bir dəfə tam tirajla nəşr edilməlidir. Və bu kitablar şagirdlərə pulsuz paylanmalıdır. Əlifba kitabı hər il buraxılmalı və birinci sinifi bitirdikdən sonra məktəblərdə qalmalıdır. Bundan təxminən bir həftə sonra musiqi ifaçılığı sənətinin inkişafında xidmətlərinə görə bir qrup incəsənət xadiminə fəxri adlar verilir. Habil Əliyev, Fərhad Bədəlbəyli, Afaq Məlikova xalq artisti adı alır. Rafiq Babayev, Rauf Babayev, Zidda Babazadə, Teymur Mirzəyev və başqaları əməkdar artist olur. Elə həmin yanvar günlərində Mərkəzi Komitənin bürosu Nizami Gəncəvinin məqbərəsi haqqında məsələ müzakirə edir. Daha doğrusu, Nizami məqbərəsinin şəhərə, Kirovabada köçürülməsi haqqında məsələ. Məsələ ondadır ki, Kirovabad Şəhər Partiya Komitəsinin birinci katibi Əsgər Məmmadov hələ 1975-ci ildə Nizaminin məqbərəsini şəhərə köçürmək barədə təklif vermişdi. O, məqbərənin 1947-ci ildə tikildiyini xatırladır, diqqəti o vaxt abidənin keyfiyyətsiz daşla inşa olunduğuna yönəldirdi. Yazırdı ki, məqbərə yaxınlığında alüminium zavodunun tikilməsi də abidəyə ciddi ziyan vurur. Büronun qərarı ilə komissiya yaradılır. Yazıçılar İttifaqının birinci katibi İmran Qasımov komissiyanın sədri təyin olunur. Təxminən bir ay sonra İmran Qasımov Mərkəzi Komitəyə məktub yazır. Nizaminin məqbərəsinin köçürülməsi haqqında. O da bu təklifi dəstəkləyir. Yazır ki, həqiqətən məqbərə vaxtı ilə keyfiyyətsiz materialdan inşa olunub. İmran Qasımov təklif edir ki, Nizaminin abidəsi Kirovabadda, Şamxor avtomagistralının üstündəki Quru Qobu adlanan yüksəkliyə köçürülsün. O, əvvəlki layihə əsasında qranit və mərmər materialdan istifadə etməklə yeni məqbərə tikilməsini məsləhət görür. Həm də təklif edir ki, Nizaminin məqbərəsinin yerində qranit lövhə qoymaq və şairin qəbrinin daha münasib yerə köçürüldüyünü yazmaq olar. Nizaminin məqbərəsinin köçürülməsi məsələsinə hələ gələn baxılacaq. Bu il isə yanvarın 17-sində Heydər Əliyev Mərkəzi Komitənin büro iclasına Qutqaşın rayonundakı tarixi abidələrlə bağlı yaranmış problemi müzakirə edir. Söhbət sonralar Qəbələ radiolokasiya stansiyası kimi tanıdığımız məşhur
hərbi obyektin yaratdığı problemdən gedir. SSR-nin cənub sərhədlərini mümkün düşmənin ballistik raketlərindən qorumaq üçün Azərbaycan ərazisində hərbi obyekt tikmək ideyası hələ 60-cı illərdə ortaya çıxmışdı. Nəhayət 70-ci illərdə belə bir qurğunun Qutqaşen rayonu ərazisində tikilməsi qərarı alınır. 1977-ci ildə radiolokasiya stansiyasının tikintisi başlanır. Təbii ki, Azərbaycan rəhbərliyinin razılığı ilə. 1977-ci ilin noyabrında stansiyaya elektrik xətti çəkmək üçün inşaatçılar layihəyə uyğun olaraq Qəbələ şəhərinin qalıqlarının yaxınlığında qazıntı işlərinə başlayırlar. Elektrik xətti üçün beton dirəklər bastırılır. Dekabrın 26-sında Akademiyanın Tarix İnstitutunun şöbə müdürü İqrar Əliyev, Ali Sovetin sədri Qurban Xəlilova telegram vurur ki, elektrik xəttinin çəkilməsi ilə bağlı aparılan qazıntı işləri tarixi abidəyə ciddi zərər yetirir. Təcili tədbir görülməlidir. Qurban Xəlilov alimin bu narahatlığını Heydər Əliyevə çatdırır. Heydər Əliyev məsələnin dərhal büroda müzakirəsi barədə göstəriş verir. Problem hər tərəfli təhlil olunur. Mütəxəssislər və alimlər danışır. Axırda problemə Heydər Əliyev özü münasibət bildirir. Deyir ki, biz bu tikintiyə icazə verəndə bilirdik ki, müəyyən torpaqlar bu məqsəd üçün istifadə ediləcək. Dövlət əhəmiyyətli hərbi obyekt olduğu üçün biz buna razılıq verdik. Təəssüf ki, mən orada tarixi abidə olduğunu bilməmişəm. Bəs rayon rəhbərləri niyə bu barədə məlumat verməyiblər? Bəs Elmlər Akademiyası niyə susub? Mən bu hərbi obyektin əhəmiyyətini başa düşürəm. Eyni zamanda tarixi abidənin də əhəmiyyətini yaxşı anlayıram. Ona görə də biz abidəyə cüzi də olsa zərər dəyməsinə imkan verə bilmərik. Heydər Əliyev Mərkəzi Komitə Bürosunun qərarını imzalayır. Qədim Qəbələ şəhərinin ərazisində hər cür tikinti işləri dayandırılsın. Elektrik xətlərinin qədim şəhər ərazisindən kənar çəkilməsi üçün layihədə dəyişiklik edilsin. Qutqaşen rayon rəhbərliyinə tapşırılsın ki, Qəbələ şəhərinin özünün və həmin ərazidəki tarixi abidələrin mühafizəsinə ciddi nəzarət etsin. Abidələrin mühafizəsinə biganəlik etdiyinə görə, hətta bir neçə məsul vəzifəli şəxslərə töhmət verilir. Qəbələ şəhərinin ərazisi qoruq elan olunur. Qurban Xəlilovun başçılığı ilə komissiya yaradılır və komissiya məsələni yerində araşdırır. Elektrik xətlərinin başqa yerdən çəkilməsi barədə göstəriş verir. Dövlət Təhlükəsizlik Komitəsinin sədri Krasilnikov isə başqa bir məsələ ilə bağlı narahatlığını bildirir. Krasilnikov ötən ilin axırlarında Yunanistan və Türkiyədə turist səfərində olan Azərbaycan vətəndaşları haqqında Bakı Şəhər Partiya Komitəsinə məlumat verir. Yazır ki, dəfələrlə tapşırılmasına baxmayaraq, ayrı-ayrı turistlər xaricdə özünü aparmaq qaydalarını kobud şəkildə pozmuşlar. Qaydaları pozmaq da nə olsa yaxşıdır. Bakı Təcrübə Zavodunun dülgəri turist avtobusunun sürücüsü vasitəsilə FED 3 markalı fotoaparatını 2 stəkan dəstinə və 1 alışqana dəyişdirib. Oktyabr rayon qaz kontorunun işçisi Zorki markalı fotoaparatını satıb. Uşaq bağçasının tərbiyyətçisi olan turist qadın da alverlə məşğul olub. Özünü xüsusi əda ilə aparıb. Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin məktubunda belə deyilir. Onların hər birinin məsələsi çalışdıqları idarədə ayrıca müzakirə olunur. Hər birinə töhmət verilir. Qərar alınır ki, bundan sonra onlar bir də turist səfərinə buraxılmasın. Bax, belə. Bir fotoaparatı adi bir alışqana dəyişəndə bilmirdin ki, axırı belə olacaq. Amma yox, indi qəpik quruş olan alışqan o dövrdə xüsusi üstünlük sayılırdı, əziz tamaşaçı. Hər adamda alışqan olmazdı. Axı 1978-ci ildən danışırıq. O 78-ci ildən ki, Leonid Brejnevin Kiçik Torpaq kitabının tərcüməsi fevralın 5-indən Kommunist qəzetində dərc edilməyə başlayır. Apreldə onun ikinci xatirə kitabı, Dirçəliş, nəşr olunacaq. Brejnevin Cahan Şümül xatirələrinin üçüncü hissəsi, Xam Torpaq, Kommunistdə noyabrda işıq üzü görəcək. Güya Azərbaycan oxucularının çoxsaylı xahişi ilə. Həmin günlərdə Moskvada Leonid Brejnev üçün başqa təntənə qurulur. Qəzetlərdə Sovet rəhbərinin qələbə ordeni ilə təltif olunması barədə
fərman dərc edilir. Fevralın 20-sində isə Kremlda təntənəli toplantı keçirilir. Artıq baş katib, SSR Ali Sovet Rəyasət Heyətinin sədri, həm də SSR Müdafiə Şurasının sədri və Sovet İttifaqı marşalı olan Sovet rəhbərinin sinəsinə qələbə ordeni də taxılır. Ordeni təqdim etmək və Brejnevin qəhrəmanlıqları haqqında nitq söyləmək Boz Kardinala, Mərkəzi Komitənin katibi Mikhail Suslova həval edilir. O, bu vəzifəni də uğurla yerinə yetirir. Brejnev cavab nitq söyləyir. Brejnevin təltif mərasimləri günlərində Zeynəb Xanlarova da şad xəbər alır. Ona Ermənistan SSR-in xalq artistikası adı verilir. Amma Zeynəb Xanlarovanın xəbəri yoxdur ki, həmin günlərdə ermənilər Qarabağı qoparmaq istəyir. Leonid Qurunts adlı erməni yazısı Pravda qəzetinə məktub yazır. Xahiş edir ki, onun Amerika prezidenti Jimmy Carter'ə ünvanladığı açıq məktub Pravda'da dərc olunsun. O, qəzetin və Carter'in diqqətini uydurma erməni məsələsinə yönəldir. Qarabağdan söhbət açaraq yazır ki, qədim erməni vilayəti 20-ci illərdə Azərbaycana verilib. Əmin olduğunu bildirir ki, partiya və hökumətimiz gec-tez Qarabağ problemini həll edəcək və vilayət Ermənistana veriləcək. Erməni yazısı niyə Jimmy Carter'ə müraciət edirdi? Ona görə ki, 1977-ci ildə Amerikanın 39-cu prezidenti seçilən Jimmy Carter seçki qabağı təbliğat zamanı erməni diasporuna verdiyi vədi yerinə yetirir. Ağ evdə bir qrup ermənini qəbul edir. Onların uydurma erməni məsələsi barədə danışdıqlarını diqqətlə dinləyir. Dırnaqarası əzabkeş xalqın ağrı acısını başa düşdüyünü söylüyür. Haqq ədalətin bərpasına köməyini əsirgəməyəcəyini bildirir. Bundan ruhlanan ermənilər də daha əzabkeş dona girir, dırnaqarası itirilmiş torpaqlarını sadalayırlar. Naxçıvanın və Qarabağın adını çəkməyi də unutmurlar. Amerika prezidentindən arzuladıqları tarixi ədalətin bərpa olunmasına kömək istəyirlər. Təbii ki, Qurunçun nə məktubu, nə də Carter'ə müraciəti mətbuatda dərc edilmir. Ona yüngül qulaq vurması verirlər. Ona görə yox ki, Qarabağı Ermənistana birləşdirmək istəyir. Ona görə ki, düşmən ölkənin prezidentinə məktub yazıb. Qurunç da andaman eləyir ki, Carter'ə məktub yazmaqla diqqəti Qarabağ probleminə yönətmək istəmişdim. Bir də belə qələt eləmərəm. Bu, o vaxtdır ki, müttəfiq respublikaların yeni konstitusiya layihələri ümumxalq müzakirəsinə çıxarılır. Moskvada belə hesab edirlər ki, müttəfiq Sovet respublikalarının yeni konstitusiyasına dövlət dili haqqında maddə daxil etmək məqsədə uyğun deyil və Brejnevə indiyədək mövcud olan qayda haqqında arayış təqdim olunur. Arayışda deyilir ki, yalnız Azərbaycan, Ermənistan və Gürcüstanın, habelə Naxçıvan Muxtar Respublikasının mövcud konstitusiyasında dövlət dili haqqında maddə var. Bu maddə Ermənistan və Gürcüstanda 1937-ci ildə, Azərbaycanda isə 1956-cı ildə qəbul edilib. Başqa müttəfiq respublikaların əsas qanununda belə maddə yoxdur. Moskvadakı partiya məmurları məsələni qəti qoyurlar. Müttəfiq respublikaların konstitusiyasına dövlət dili haqqında maddə salınmasın. Heydər Əliyev bu məsələ ilə bağlı Moskvada ciddi danışıqlar aparmalı olur. Konstitusiya komissiyasının sədri akademik Boris Panomaryovla görüşür. Sonra problemi Brejnevə izah edir. Bildirir ki, biz Azərbaycan konstitusiyasına dövlət dili haqqında maddə daxil edirik. Azərbaycan SSR-də dövlət dili Azərbaycan dilidir. Gürcülər də öz dilləri haqqında bu tələbi irəli sürmüşdülər. Ermənilər də. Martın 14-də Azərbaycanın yeni konstitusiya layihəsinin ümumxalq müzakirəsinə çıxarılması barədə qərar qəbul olunur. Gürcüstanda isə ixtişaşlar başlayır. Gürcüstan SSR konstitusiyasının layihəsi martın 24-də Zarya Vostoka qəzetində rus dilində dərc edilir. Konstitusiyanın dövlət dili ilə bağlı 75-ci maddəsində deyilirdi. Gürcüstan SSR dövlət orqanlarında və ictimai orqanlarda, mədəni və digər idarələrdə gürcü dilindən istifadə olunmasını və hərtərəfli inkişafını təmin edir. Bütün dövlət orqanlarında rus dilindən,
habelə əhalinin işlətdiyi digər dillərdən sərbəst istifadə edilməsi təmin olunur. 14 aprel 1978-ci il. Gürcüstan SSR Ali Sovetinin sessiyası açılır. Konstitusiya layihəsini təsdiq etmək üçün. Elə həmin gün səhər Gürcüstan Universitetinin qarşısında etiraz mitingi başlayır. Sonra miting iştirakçıları Ali Sovetin sessiyası keçirilən binanın qarşısına gəlirlər. Meydana milis və ordu qüvvələri yeridilir. Gündüz saat 3-də Daxili İşlər Naziri miting iştirakçılarına müraciət edir ki, sizin tələbiniz yerinə yetirilir, dağılışın. Etirazçılar nazirin dediyinə inanmır. Az sonra Respublika rəhbəri Eduard Şevarnadze özü hadisə yerinə gəlir. Və Konstitusiyanın 77-ci maddəsinin yeni variantını oxuyur. Gürcüstan SSR-nin dövlət dili Gürcü dilidir. Gürcüstan SSR Gürcü dilinin hər tərəfli inkişafına qayğı göstərir və onun dövlət orqanlarında və ictimai orqanlarda, mədəni və digər idarələrdə istifadə olunmasını təmin edir. Tələbələr yalnız bu elandan sonra dağılışmağa başlayırlar. Azərbaycan SSR Ali Sovetinin aprelin 20-sində keçirilən sessiyası isə Azərbaycan Konstitusiyasını təsdiq edir. Azərbaycan SSR-in dövlət dili Azərbaycan dilidir maddəsi ilə. Həmin aprel günlərində Heydər Əliyev daha bir mühüm qərara imza atır. İki seriyalı Babək bədii filminin çəkilməsi haqqında. O Babək ki, adı çəkiləndə ermənilər dələ olur. Məsələ müzakirə edilərkən Heydər Əliyev xüsusi vurğuluyur ki, mən bu filmə böyük əhəmiyyət verirəm. Burada əsas diqqət ona yetirilməlidir ki, birincisi, elmi dəqiqliyi olsun, ikincisi, film ideya bədii cəhətdən yüksək keyfiyyətlə çəkilsin. Çünki bu, sıradan bir film olmamalıdır. Bu, böyük siyasi əhəmiyyət kəsb edən məsələdir. Babəklə bağlı müzakirə başa çatan kimi, büro iclasında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri Krasilnikovun məlumatı dinlənilir. Krasilnikov Bakıda əhalinin ərzaq malları ilə təminatında yaranan problemlərdən danışır. Bildirir ki, əhali ət, yağ kimi vacib ərzaq mallarını ala bilmir. Mağazalar boşdur. Alverçilər qıtlıqdan istifadə edib gərginliyi daha da artırırlar. İclasda Heydər Əliyev çıxış edir. Yaranmış vəziyyətdən narahat olduğunu bildirir və tədbirlər görmək üçün müvafiq tapşırıqlar verir. Bilirsinizmi, həmin iclasda Heydər Əliyev nə deyir? Heydər Əliyev deyir ki, bu sadə məsələ deyil. Bu, insanların əhval-ruhiyyəsi deməkdir. Əhval-ruhiyyə isə hər şeyin barometridir. Əmək məhsuldarlığının, ictimai-siyasi atmosferin, insanların dövlətə münasibətinin barometri. Bundan sonra Heydər Əliyev Meksika prezidentinin Azərbaycana səfər proqramını təsdiq edir. Meksika prezidenti Bakıya mayın 19-unda axşam gəlir. Это известный центр нефтедобывающей и нефтеперерабатывающей промышленности Советского Союза. Президент Мексики возложил цветы подножью памятника Владимиру Ильичу Ленину, воздвигнутому на центральной площади Баку. Хосе Лопес Портилья нанес визит председателю Президиума Верховного Совета Азербайджанской ССР Халилову и председателю Совета Министров Республики Ибрагимову. Высокого гостя, сопровождавших его в поездке лиц, ознакомились со структурой и деятельностью государственных и правительственных органов республики. Президент Мексики совершил поездку по городу. Гость посетил Новобакинский нефтеперерабатывающий завод имени Владимира Ильича и Министерство области. Тепло приветствовали бакинцы президента Мексики на улицах своего города. Мексика президенти бурдан кеденден сонра Бакыдан Хиндистана 25 kondisioner göndərilir. SSR-nin bu ölkədəki səfiri Varantsovun xahişi ilə.
Məsələ ondadır ki, həmin ərəfədə Heydər Əliyev Hindistanda səfərdə olur. SSR-nin Dehlidəki səfiri Yuri Varantsov görüş zamanı səfirlik işçilərinin istidən əzab çəkdiklərini bildirir. Bakı kondisioner zavodunun buraxdığı məhsulların yaxşı əks-səda doğurduğunu xatırladır. Və Azərbaycan rəhbərindən xahiş edir ki, səfirlik üçün 25 kondisioner göndərilməsi barədə göstəriş versin. Bildirir ki, razılıq olduğu təqdirdə SSR Xarici İşlər Nazirliyi kondisionerlərin qiymətini dərhal ödəyəcək. Bir neçə gün sonra zavoda ödəniş sənədi gəlir. İyunun 5-də Həsən Seyidov Hindistana kondisioner göndərməyə dair tapşırığın yerinə yetirildiyi barədə Heydər Əliyevə məlumat verir. İyunun 29-da isə Bakıda görünməmiş hadisə baş verir. Daxili İşlər Nazirliyində atışma. Hələ rəsmi məlumat yoxdur. Şayiələr baş alıb gedir. Üç general qətlə yetirilib. Elə həmin gün Heydər Əliyevin rəhbərliyi ilə Mərkəz Komitənin bürosu toplaşır. Hadisə barədə ilkin məlumat dinlənilir. Daxili İşlər Nazirliyində baş vermiş fövqəladə hadisənin təfərrüatlarını araşdırmaq üçün Mərkəz Komitənin ikinci katibi Yuri Pugaçovun sədrliyi ilə komissiya yaradılır. Hacağa İbrahimov, İsmail İbrahimov, Vitali Krasilnikov, Abbas Zamanov və Cəfər Vəliyev komissiyanın üzvü təyin edilirlər. Həmin gün heç bir rəsmi məlumat verilmir. Şəhərdə isə şayələr ayaq tutub yeriyir. Rəsmi məlumat olmadığı üçün Daxili İşlər Nazirliyində güllələnənlərin sayı barədə rəqəmlər şişirdilir. Güya 5 nəfər öldürülüb. Qəzetlərdə rəsmi informasiya yalnız iyulun 1-də dərc olunur. General Leytinant Arif Nəzəroğlu Heydərov iyunun 29-da 53 yaşında xidməti vəzifəsini yerinə yetirərkən faciəli surətdə həlak olmuşdur. Niyə faciəli surətdə? Hansı şərait? Bu suallara cavab yoxdur. İctimaiyyət üçün yoxdur. SSR-nin Daxili İşlər Naziri Nikolay Şolokov Bakıya uçur. İyunun 30-da Mərkəzi Komitənin bürosu qərar alır. Arif Heydərovun dəfnini təşkil etmək üçün komissiya yaradılsın. Arif Heydərov Fəxri Xiyabanda dəfn olunsun. Dəfnin təşkili üçün bütün xərclər dövlət hesabına ödənilsin. Eyni məzmunlu qərar Nazir ilə birlikdə həlak olan general-mayor Səlahəddin Kazımov haqqında da qəbul edilir. Faciənin təfərrüatları öz əksini dövlət komissiyasının təqdim etdiyi arayışda tapır. Bildirilir ki, Şuşa həbsxanasının təsərrüfat hissəsinin rəisi kapitan Ziya Muradov iyunun 29-da Bakı vağzalında qatardan düşür. Təxminən saat 9:15-də mülki geyimdə Daxili İşlər Nazirliyinə gəlir, xidməti vəsiqəsini göstərərək binaya daxil olur. Saat 9:30-da Daxili İşlər Nazirinin qəbul otağına gələrək, Nazirin böyük referenti Patpolkovnik Səfxanovu Makarov tipli tapancadan atəş açmaqla qətlə yetirir. Sonra Nazirin kabinetinə daxil olaraq Arif Heydərovu və onun müavini Sovet İttifaqı qəhrəmanı General Səlahəddin Kazımovu güllələyir və sonda özünü öldürür. Günün günorta çağı Daxili İşlər Nazirliyində baş verən bu amansızlığın səbəbi nədir? Qətliamı törədən Muradov kimdir? Ziya Muradov 1949-cu ildə Qasım İsmailov rayonunda doğulmuşdu. Bir müddət Rusiyada milis orqanlarında işləyib. 1975-ci ildə Şuşa həbsxanasına işə qəbul olunub. Hadisədən sonra araşdırma ilə məlum olur ki, Muradovun silah gəzdirməyə icazəsi olmadığı halda qaydaları pozaraq daim xidməti silah götürüb. Hadisədən bir gün əvvəl, iyunun 28-də Muradov həbsxanaya ərzaq malları almaq üçün Yevlağa getməli olur. Kömək üçün məhbuslardan birini də özü ilə götürür və elə bu səbəbdən də Makarov tipli tapanca ilə silahlanır. Həmin gün axşam iş yerinə qayıdır. Məhkumu və ərzaq mallarını təhvil verir, amma silahı yox. Elə həmin axşam qatarla Bakıya çıxır. Hadisədən dərhal sonra Daxili İşlər Nazirinin birinci müavini Vysotchenko əmr imzalayır. Şuşa həbsxanasının rəisi Vladimir Buluqyan tutduğu vəzifədən azad edilsin və Daxili İşlər Nazirliyi orqanlarından qovulması barədə vəsatət qaldırılsın.
Həbsxananın rəis müavini Dayandur İsmailov da işdən azad olunur. Daha bir neçə nəfər tutduğu vəzifədən kənarlaşdırılır, çoxları cəzalandırılır. İstintaq orqanları Ziya Muradovun ayrı-ayrı vaxtlarda qaydaları dəfələrlə pozduğunu, son vaxtlar içkiyə qurşandığını, psixi problemləri olduğunu və s. aydınlaşdırır. Eyni zamanda o da məlum olur ki, Ziya Muradov ailəsindən ayrı yaşadığı üçün dəfələrlə Daxili İşlər Nazirliyinə müraciət edib ki, onun işini ailəsinin yaşadığı yerə yaxın əraziyə dəyişsinlər. Lakin imtina cavabı alıb. O, növbəti ərizələrinin birində tədbir görülməsə, xarici ölkə səfirliklərinə müraciət edəcəyini yazıb. Muradov Dağlıq Qarabağ Muxtar Vilayəti Daxili İşlər İdarəsinin rəisinə yazdığı son ərizəsində kobud və təhqiramiz formada tələb edib ki, ya mənim iş yerimi dəyişdirin, ya da Daxili İşlər orqanlarından xaric edin. Bu ərizəyə də cavab verilməyib. Bax, belə. İyulun 1-də Arif Heydarov Fəxri Xiyabanda torpağa tapşırılır. Dəfn mərasimində SSRİ Daxili İşlər Naziri Şolokov və onun müavini Brejnevin kürəkəni Yuri Çurbanov da iştirak edir. Həyat isə davam edir. Heydər Əliyev Moskva, Leningrad və digər şəhərlərin ali məktəblərinə qəbul olunan tələbələrlə avqustun 29-da Dzerjinsk adına klubda görüşür. Dzerjinsk adına klubda ölkənin Moskva, Leningrad və digər şəhərlərinin ali məktəblərinə qəbul edilmiş birinci kurs tələbələri ilə Respublika Partiya Sovet fəallarının görüşü oldu. Azərbaycan Seri Ali və Orta İxtisas Təhsili Naziri Qurban Əliyev qəbul imtihanlarının nəticələri haqqında məlumat verdi. Ölkənin ali məktəblərinə qəbul olunmuş birinci kurs tələbələri adından çıxış edənlər, gənclərə göstərilən böyük qayğı üçün partiya və hökumətə dərin minnətdarlıqlarını bildirdilər. Sovikati MK siyasi bürosu üzvülüyünə namizəd, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş görüşdə nitq söylədi. Вы отправляетесь на учебу в разные концы великой социалистической родины, в столицу нашей страны Москву, колыбель Октябрьской революции Ленинград, в братские союзные республики, где будете окружены должной заботой и вниманием. Передайте, пожалуйста, от нас горячий привет, добрые пожелания и сердечную благодарность руководителям высших учебных заведений, профессорам и преподавателям вузов, где вы будете обучаться, за их благородный труд по подготовке кадров для Азербайджана. Sentyabrın 20-sində Azərbaycan yenidən yüksək rütbəli qonaq qəbul edir. Leonid Brejnev Bakıya gəlir. Şəhərimizə Lenin ordenini təqdim etmək üçün. Özü də bu dəfə Brejnev qatarla gəlir. Незабываемым праздником явилась встреча в столице Азербайджана самого почетного и дорогого гостя Леонида Ильича Брежнева. Горячо и сердечно приветствовали его представители трудящихся республики. Генеральный секретарь ЦК КПСС, председатель Президиума Верховного Совета СССР Леонид Ильич Брежнев прибыл в Баку для участия в торжествах, посвященных вручению городу ордена Ленина. Все достижения советского Азербайджана – результат мудрой политики Ленинской партии. Леонид Ильич Брежнев, кандидат в члены Политбюро ЦК КПСС, первый секретарь ЦК Компартии Азербайджана Алиев, кандидат в члены Политбюро ЦК КПСС, секретарь ЦК КПСС Черненко и другие официальные лица посетили передовые предприятия города. Завод товых кондиционеров. Это предприятие построено по личной инициативе товарища Брежнева.
Гостям рассказали о перспективах развития завода, расширении его производственной программы. Во дворце имени Ленина состоялось торжественное заседание. В президиуме генеральный секретарь ЦК КПСС, председатель президиума Верховного Совета СССР Леонид Ильич Брежнев, кандидат в члены политбюро ЦК КПСС, первый секретарь ЦК Компартии Азербайджана Алиев, кандидат в члены политбюро ЦК КПСС, секретарь ЦК КПСС Черненко, представители партийных, советских и общественных организаций. На трибуне Леонид Ильич Брежнев. Дорогие товарищи, друзья, у нас с вами хороший повод для встречи. Мне поручено вручить городу Баку самую высокую награду Родины – орден Ленина. Орден Ленина на знамени столицы Азербайджана. От имени трудящихся республики кандидат в члены политбюро ЦК КПСС, первый секретарь ЦК Компартии Азербайджана Алиев выразил искреннюю благодарность за высокую награду, готовность ответить новыми трудовыми успехами на постоянную заботу партии о благе народа. Брежнев sentyabrın 25'inde Moskova'ya kaydır. Dekabrın 19'unda ise ad günüdür. 72 yaş tamam olur. Sovyet lideri teltif olunmalıdır. Ama o bütün âli mükafatları alıp hatta iki defa Sovyet İttifakı kahramanıdır. İndine verilsin. Kremlin boz kardinalı Suslov teklif verir. Sovyet İttifakı marşalı. İki defa Sovyet İttifakı kahramanı Leonid Brejnev yoldaş Lenin ordeni ve 3. Kızıl Ulduz medaliyle teltif edilsin. Yine de tentenalı teltif merasimi. Yine de Mikhail Suslov'un tarif nitki. Ve Sovyet İttifakı kahramanının rəmzi olan 3. Kızıl Ulduz'un Brejnev'in sinesine takılma merasimi. Brejnev'di de koca kişidir. Könlünü almak lazımdı. Gelen il SSR'de erzak kıtlığı hakkında karara imza atacak. Etiraf edecek ki mağazalar boştur. Tedbirler görmeye çalışacak. Gelen il Moskva'dan gösteriş gelecek. Kiravabad'da 300 çarpaylık hospital dikilsin. Niye? Gelen il İran'da inqilab olacak. Gelen il Sovyet koşunları Afganistan'a yerdilecek. Gelen il daha neler olacak? Bu ve diğer faktlar ve hadiseler barədə növbət proqramda. Sağ olun.